vətənimin igid oğlu şəhid olmuşsan. Vətənimin igid oğlu şəhid olmuşsan. Sən vətən yolunda canını qoymuşsan. Üç rəngli bayrağı sən ucaltmışsan. Ruhun şad olsun şəhid qardaşım. Gelişin bizlərə böyük dərd oldu. Bağçada güllər saralıb soldu. Mənim gözlərim bulud tək doldu. Ruhun şad olsun şəhid qardaşım. Şəhidlik zirvəsinə çatmışsan qardaş. Atan anan hər gün axıdır gözlərindən yaş. Vətən üçün canından keçmişsən qardaş. Ruhun şad olsun şəhid qardaşım. Qurban ol Nasim Hafiz oğlu. Qurban ol Nasim Hafiz oğlu. Düşmənin qəlbinə yaralar vurdu. Sən vətən naminə ölən qardaşım. Ruhun şad olsun şəhid qardaşım. Yoxluğun ağırdır, dözə bilmirik. Gedəndən göz yaşını axır silmirik. Sən vətən naminə ölən qardaşım. Ruhun şad olsun şəhid Cəbrail. Qisasın alındı, qələbə çaldı. Giyən qardaşım, ruhun şad olsun şəhid Cəbrail.